vaxtınız xeyir olsun Star Life'ın sevimli tamaşaçıları. Ötən həftə axtarıb araşdıraraq gördüklərimizi, çəkdiklərimizi sizə təqdim eləməyə söz verdiyimiz kimi bu həftədə sənət aləmindən xeyli xəbərlə gəlmişik. Nələrin olub bitdiyini bilmək istəyirsiniz? Odur ki, kanalı dəyişməyin. Kristina Xəzniyyasının baş sponsorluğu və Fuga Mebel Mərkəzinin sponsorluğu ilə Star Life başlayır. Musiqi tariximizdə əvəzsiz rolu olan Qaya Vokal Kvartetinin salislərindən xalq artisti Rauf Babayevlə bir balaca söhbətləşdik. Canlı əfsanəmiz həm bugünkü musiqidən danışdı, həm də keçmişdə olanları xatırladı. Əfsanəvi Qaya Vokal Kvartetinin salistlərindən olan xalq artisti Rauf Babayevlə görüşüb, indiki musiqimizdən danışmamaq olmaz. Xalq artisti rəhbəri olduğu indiki Qaya qrupunun da o əfsanəvi kvartetin ənənələrini davam etdirdiyini deyir. Qayanın stilini saxlayıram, çünki mən sevirəm bu stili. Siz eşidibsizsə, uşaqlar da Qaya stilində oxuyurlar. Çox Qayanın mahnılarını da eləmişik. İndi çox moddur remix eləməyə. Mən eləmirəm, çünki istəyirəm, necə ki biz oxuyurduq, bu mahnıları uşaqlar da elə oxusunlar. Mənə elə gəlir ki, bizim cavanlığımızın musiqisi çox gözəl idi. Tofiq Quliyev, Rauf Qacıyev, Fikrət Əmirov. Doğrudan da, bugün də görürsünüz, o musiqi yaddan çıxmır. Rauf müəllim indiki gənc ifaçılardan da danışdı. Nəsə eləyirlər, bizdə çox istidadlı gənclər var, əlbəttə. Mənə elə gəlir ki, bugün bu bizim estradamızın bədbaxtlığı ondadır ki, bizim vaxtda qastrollər çox idi. Artistə nə lazımdır? Artistə lazımdır ki, artist qastrolə geçsin, ki, göstərsin özünü, ki, onu dinləsinlər. Bizimkilər burada oturublar, praktik heç bir yana çıxmırlar. Toyda zatda oxuyurlar. Bax, deyirlər cavanlar, onadır, 4 nəfər durublar, unison oxuyurlar. Ya qırın, mən sevinirəm, xəcə bu unison oxusunlar. Lüc bu, necə deyirlər, küçədə zatda şuluqluq salmasınlar. Musiqi elə şeydir ki, sən gözəl unisonu da oxusan, o da gözəl alınır. Mən xoşluyuram, çox səsli musiqini. Onu da demək olmaz ki, müqamı qulaqsanda adamın tükləri biz durur. İş ondadır ki, bütün musiqi gözəldir. İş ondadır ki, kim necə bu musiqini sizə çatdırır. Qaya qrupunun bədii rəhbəri Rauf Babayev sənətkarların əvəzsizliyi ilə razılaşır. Ancaq sənətkar yox. Elə hər insan əvəz edilməz. Hər, necə deyirlər, hər meyvənin öz vaxtı var, eləmi? İndi düzdür, indi qışda da qarpız yiyə bilərsən, amma dadı elə deyir, necə ki, vaxtı ilə. Rauf müəllim bugün əfsanəvi Qayanın həsrətini çəkir. Yaşa dolanda başa düşürsən ki, sən ömründə cavanlıq ən gözəl illər idi. Çətin də olsa, sən o vaxtları yada salırsan, necə bir gözəl vaxt. Mən bizim 4 nəfərin Qaya kvartetin cavanlığı mənim ürəyimdədir. Mən kitab yazmışam Qayadan. O kitabın prezentasiyası olmuşdu. Orada da yazıram ki, mən öz cavanlığımı çox sevirəm. O vaxtı sevirəm. Çünki biz elə musiqiçilərlə tanışıydıq, bir yerdə işləyirdik. Siz indi fikrimizə gətirin, indi ki, cavanlar ancaq deyə bilər, Qara Qarayev, Fikrət Əmirov, biz o insanlarla bir yerdə edib. Əlbəttə darıxırsan, cavanlıq çox gözəl. Sən danışanda, dala xoş səsinə dumalı damar.
Gənclik illəri üçün darxan sənətkara can sağlığı arzulayırıq. Hər zaman musiqi sənətimizdə nəfəsi duyulsun. Estradamızın sevilən ulduzu Samira kameramıza tuş gəldi. Müğənnidən maraqlı xəbərlər var. Estradamızın sevilən müğənnisi Samirə yeniliklərini Starlife ilə bölüşdü. Sənətçi yeni klip çəkdirir. Çarəsizəm mahnısına nəhayət ki klip çəkəcəyəm. İnşallah uğurlu olsun. Oradakı olan əlbəttə ki kadrları sizlər görəcəksiniz. Ekskluziv sizə olaraq inşallah ki verəcəyəm. Sənətçi klipini çəkdirmək üçün bu dəfə əcnəbi rejissora müraciət edib. Rejissor Ukraynadan olacaq, rejissor. Bu dəfə bizim rejissorumuz olmayacaq. yəni, öz rejissorlarımızı çox bəyənirəm, çox sevirəm, amma burada sadəcə başqa bir işdir onun üçün. Və düşünürəm ki, hər şey yaxşı olacaq. Yox, rejissorun adını söyləyə bilmərəm. Hər şey... Belə deyək də, çəkiliş zamanı hər şey biləcəksiniz. Sənətçi yeni mahnısı haqqında danışdı. Bildiyiniz kimi, yəni, olimpiyada günlərini yaşayırıq. Olimpiyada olacaq və demək olar ki, çox az qalıb və bizim idmançılarımıza dəstək olaraq yeni bir mahnı yazdırdım. Jessie J-nin repertuarından bir gözəl mahnı seçdim və o mahnıya, yəni Azərbaycan dilində sözlər yazdırdım. Günəni yanasa, düşməni yoxsa bal, vətən sənə oğul dedi. Yenilməz qüvvəmiz, yetərli bizə biz, vətən sağ olsun söyləyək. Bugün bir çox müğənnilər mahnı yazdırarkən, toy məclislərini də nəzərə alır. Bəs Samirə xanım mahnı seçərkən toy haqqında fikirləşir. Amma mən toylara can atmıram. Yəni, sırf onu öz biznesim kimi yəni seçməmişəm. Sadəcə, əlbəttə ki, niyə iştirak eləyəndə eləyirəm, yəni çağıranda əlbəttə ki, gedib böyük məmnuniyyətlə ifa edirəm, öz mahnılarımı ifa edirəm və çalışıram ki, oradakı insanların zövqünə oxşayam və hər şeydə alınır. Samirə xanım, artıq xeyli zamandır ki, səhnədəsiz, istər ifa tərziniz, istərsə də səhnə mədəniyyətinizə görə çox seçilirsiniz. Sizdən öyrənmək istəyənlər var? Ki, əslində, belə deyək də, tutalım ki, mən Samira, mən efirdə bəyəndiyim müğənni varsa, mən artıq efirdə onu izləyə-izləyə ondan öyrənmişəm. Əlbəttə ki, kimsə gəlib mənim dərslərimdən bəhrələnsə, ehtiyac olsa, əlimdən gələni eləyərəm, çox sevinərəm. Bir daha yeni işlərinizdə uğur arzulayırıq. Yorulmayasız. Bu yaxında fotosesiya etdirən müğənni İradə İbrahimovanın fotoları sosial şəbəkələrdə tamaşaçılar tərəfindən bir mənalı qarşılanmadı. Sənətçi bu barədə Starlife-a açıqlama verdi. İradə İbrahimova niyə qınandı? Kübut da çıxsa gözə batmış kimi oldu. Sənətçi gənc müğənnilər haqqında nə danışdı? Çox qarışıqlıq var.
Nadə İbrahimova yeni klip çektirib. Sənətçi bu barədə ilk dəfə Star Life'a danışdı. Yeni klipimiz var inşallah. Havalar biraz isti olsun. Təqdim eləyəcəyik. Olmamalıydı mahnımıza klipimiz var. Musiqisi də sözlər də Şehrazata aiddir. İnşallah onun təqdimatını eləyəcəyik. Təqdimatın deyəndə ki, yəni böyük bir təqdimat olmayacaq. Sadəcə olaraq kanallarda artıq görəcəklər. Bəs görəsən sənətçi bu dəfə klipinin rejissor işini kimə həvalə eləyib? Rejissor yenə Gülşən Aybabadır. Onun ekibindən işlədim. Birinci klipimi, sənələr klipini çəkən ekiplə eyni şəkildə. Çünki çox sevdim onları, çox işlərinə qarşı çox profesional yaxınlaşdılar. Məni də incitmədilər, ona görə ikinci klipi də onlara həvalə etdim. Təbii ki, İstanbulda oldu klip. Sənətçi yeni fotosesiyasından da danışdı. Sənətçinin yeni fotoları tamaşaçılar tərəfindən bir mənalı qarşılanmadı. İnsanlar, yəni bu haqda ailə içində də söhbət elədik. İnsanlar sadəcə olaraq məni elə görmək istəmirlər. Bilirsiniz, insanların beynində ona görə deyil. Yəni, o qiyimdə insanlar, mən təbii ki, səhnədə həmişə bağlı giyinmişəm, çalışmışam ki, daha belə, necə deyim, açıq saçıqlıq olmasın. Həmişə buna riayət eləmişəm ki, riayət eləmək deyil, bu mənim iş dünyamdan gələn bir şeydir. Mən bunu bilərəkdən özümü bağlamırdım. Hə, açıq, qısa giyindiyim olmayıb mı? Olubdur. Yəni, necə deyim, amma tarazlaşdırmışam. Sadəcə olaraq, indi insanlar yəqin ya bir müddət ara verdiyim üçün, bir anda elə çıxdığım üçün insanlar biraz, belə deyim də, köbut da çıxsa gözə batmış kimi olduq da. Müğənni bu fotosesiyanı peşəkarların istəyi ilə etdirdiyini deyir. Tək başına giyinməmişəm. Fotosesiyada mənə kömək eləyən styling qrup olubdur. Bilirsiniz necə, yəni biri var bir göz, biri var 10 göz. Yəni, əgər pis görünsəydi, əgər estetik olmasaydı, mənim də təbii ki, orada, ay yox, oram görünməsin dediyim məqamlar oldu. Amma mənə dedilər, siz unutmayın, siz sənətçisiniz. Deyildi mənə, bu dəfələrlə bunu mənə deyildi ki, siz unutmayın, siz sənətçisiniz. Hə, yaxşı, dedim, rahatladım, çəkimə davam elədim. Sənətçi qınansa da, tamaşaçıların fikrinə hürmətini bildirdi. Ola bilər, onlar haqlıdırlar, nə desələr, haqlıdırlar. Bütün mənə qarşı, çünki bizləri yüksəklərə qaldıran da onlardı, düşürmək istəsələr, düşürən də onlardı. Bir neçə aydı yenidən sənətə qaydan müğənni, bugün yerli şov biznesdə artıq qalmaqalın dəbdən düşdüyünü deyir. Qalmaqal səngiyib təbii ki, artıq qalmaqalla heç kim gündəmə də gəlmək istəmir. Çünki o köhnəldir, yeni bir şey lazımdır. Onun fərqinə vardı insanlar məncə. Oxuyanlar da çox alıbdır, musiqi zövqləri fərqli olubdur, çox qarışıqlıq var, dil qarışıqlığı var, çox şey var. Sənətini qaldığı yerdən davam etdirən İradə xanım musiqi zövqünü dəyişməyəcəyini deyir. Səbəb isə? Musiqi zövqümü dəyişdirmək fikrində deyiləm. Mən çünki bahar çiçəyini, mən nə eləyək alınmadığını, mən gün gələcəyi, mən ondan sonra neylərəm ondan sonra, yəni de hardasan, yəni nə qədər mahnıları oxuyan zövqdə bir müğənniyəmsə, mən də gəlib indiki zamanənin ayağı uydurub, onlar musiqi zövqümü körəyə bilmərəm və mən tamaşaçı, yəni ola bilər ki, mənim tamaşaçım minlərlə deyil, milyonlarla deyil, 10-dur, 10 insanın gözündən də düşmək istəmirəm. Nə deyirik, İradə xanım, hər zaman belə qalın, sevənləriniz çox olsun. Arasa hırdır, qacı, ay qız, ay qız, ay qız zamandır, budur.